Azərbaycan Qol Güləşi Federasiyası Bakı və regionlardan peşəkar və həvəskar idmançıları 12 mart 2022-ci il tarixində Bakı Gənclər Mərkəzində keçiriləcək Qol Güləşi üzrə gənclər arasında ölkə çempionatına dəvət edir. Qeydiyyat saat 9:00-dan 11:00-a qədər davam edəcək. Yarış 14-21 yaş gənclər arasında keçiriləcək. Komandalar üzrə sifarişlərin və idmançıların şəxsiyyət vəsiqələrinin sürətinin təqdim olması vacibdir. Ünvan Bakı şəhəri Sabunçu rayonu Bakıxanov qəsəbəsi Muxtar Fətəliyev küçəsi 40/89. Heydər Əliyev adına istirahət parkının ərazisində Sabunçu rayon icra hakimiyyəti ilə üz-üzə əlaqə telefonu 077-313-8683 055-426-0632 012-374-8684 Qol Güləşi Federasiyası Azad Azərbaycan uğrunda hər an sizinlədir.